Selam, hər vaxtınız xeyir. Bugün alimlərin yetişdirilməsindən, alimlik dərəcəsi almasından və Elmlər Akademiyasının bu işdə rolundan, institutlardan və universitetlərin niyə alim yetişdirməməsindən və yaxud da ki, bəlkə də yetişdirilir Azərbaycanda bu və digər məsələləri, həmçinin bunun maliyyə tərəfini professor Qubad İbadoğlu ilə müzakirə edəcəyi yayımı paylaşaraq həm bizə dəstək olun, həm də daha çox insan izləməsinə kömək edin. Qubad bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir Aytin xanım. Xoş gördük siz də, sizin izləyicilərinizə də salam deyirəm. Qubad bəy, demək Azərbaycanda alimlik dərəcəsi almaq üçün nə edilir? Və bu xaricdə necədir, Azərbaycanda necədir? Demək Aytin xanım, Azərbaycanda alimlik dərəcəsi almaqdan çox açıq deyim ki, satılır, bəzən də hədiyyə olunur. Yəni alimlik dərəcəsi almaq çox asan bir prosedurlarla deməli müəyyənləşdirilibdi. Son zamanlar düzdür, müəyyən əlavə tələbləri ortalığa qoydular xaricdə. Dərc olunmaq, istinadların sayı və digər belə tələblər irəli sürüldü. Amma bəlkə də bir 5 il bundan əvvələ qədər alimlik dərəcəsi almaq demək olar ki, elə bir sürücülük vəsiqəsi almaq kimi bir şey idi. Yəni ki, müəyyən bir prosedurlardan keçirdin, pulunu verirdin, başqasına işi yazdırırdın və həmin işi də müdafiə edəndə müdafiə şurasının üzvlərini razılaşdırırdın, sədri ilə razılaşdırırdın və olurdun elmlər doktoru və yaxud da elmlər namizədi. Əvvəllər belə idi. İndi son zamanlar biraz çətinləşdi bu prosedurlar. Çünki Ali Attestasiya Komissiyasının tələbləri sərtləşdi. Əslində mən sizə deyib ki, məsələn mən Amerikada daha çox çalışmışam. Amerika Birləşmiş Ştatlarının məşhur universitetlərindən Şimali Karolina, Duke Universitetində, Princeton Universitetində, Rutgers Universitetində çalışmışam. Özdə mən orada doktorluq proqramında oxuyanlarla da bərabər işləmişəm. Mən sizə deyim ki, Amerikada alim olmaq elə bir belə çətin bir şəraitdə əsgərlik etmək kimi bir şeydir. Yəni ki, alim olmaq üçün, doktorluq oxumaq üçün elə çox sərt şərtlər var. Məsələn, Amerika Birləşmiş Ştatlarında ən tez alim olan 5 il davamlı olaraq fəaliyyət göstərməlidir. Bəzən deyərdim ki, bu 6, 7, 8. Hətta mən orada alim olmaq istəyən gənclər tanıyırdım ki, 8-9 il, 10 il elə doktorluq proqramında davam edirdilər. Çünki tələblər həddindən çox sərtdir. Həqiqətən elə əsgərlik xidməti kimi bir şeydir Amerika Birləşmiş Ştatlarında doktorluq proqramında oxumaq. Çünki orada əslində oxumaq dedim, elə əslində orada oxuyursan. Azərbaycanda oxumaq yoxdur. Yəni Amerika Birləşmiş Ştatlarında doktorluq proqramında oxumaq üçün 2 il dərs keçirsən. Yəni tələbə kimi gedib dərslərdə oturursan, imtahan verirsən və bu dərslər çox əhəmiyyətli və çox önəmli dərslərdir. Tutaq ki, tədqiqat metodları ilə bağlıdır. Öyrənirsən ki, bir elmi araşdırma aparmaq üçün hansı tədqiqat metodlarından istifadə etmək lazımdır. Və digər belə deyim ki, həm bir kəmiyyət, həm keyfiyyət üsulları ilə demək öz elmi tədqiqatının hələ ki metodologiyasını belə deyək ki, öyrədirlər ki, necə elmi işə başlamaq, hələ yazmaq, 2 il ərzində yazmaqdan söhbət getmir. Azərbaycanda bunlar yoxdur. Yəni dərsə də getmirsən, heç bir tələb yoxdur. Düzdür, minimumlar var, gedirsən ingilis dilindən və yaxud da ixtisasdan. Səhv eləmirəmsə bir də məntiqdən minimum verirsən və o minimumlardan sonra da artıq bir seminar keçirirsən. Yəni ki, universitet səviyyəsindədirsə, universitetdə keçirilir, akademiya səviyyəsindədirsə, akademiyada keçirilir. Seminardan sonra da işi təqdim edirlər, deyək ki, Ali Attestasiya Komissiyasına və Ali Attestasiya Komissiyası olur ki, ayrıca bir müdafiə haqqında qərar verir və yaxud da olur ki, işi təqdim edirlər. Daimi fəaliyyət göstərən müdafiə şurasına, müdafiə şurasında da elmi rəhbər və aponentlər çıxış edirlər. Özün çıxış edirsən, o da əsasən yazılı bir məqdim oxumağından asılıdır və bəzi suallar və bununla da müdafiə işi bitir, iş göndərilir. Ali Attestasiya Komissiyasına, Ali Attestasiya Komissiyasında da qayda ilə onu göndərməlidirlər. Belə deyək ki, gizli rəyə və gizli rəydən müsbət cavab gəlsə, həmin işi Ali Attestasiya Komissiyası təsdiq edir özünün kollegiyasında və həmin şəxs olur, demək, alim. Amma Amerika Birləşmiş Ştatlarında dediyim kimi 2 il dərsə gedirsən, oxuyursan,
Ondan sonra yazmağa başlayırsan ve yazmak da en azından 3 il çekir. Avrupa'da biraz yüngüldü. Avrupa'da bu işi 3 ile 4 ile maksimum 5 ile görmek mümkündü. En çetin talepler Amerika Birleşmiş Devletleri'ndedir. Belki de en asan alim olmak için yerlerden biri de Azerbaycan'dı. Ben size diyeyim ki Sovyet dağlarından sonra birçok ülkeler umumiyyətlə Rusya Atestasiya Komissiyasından çıkmadılar. Mesela bildiğim kadar Tacikistan'da müdafiye edenler işleri gedir Rusya Atestasiya Komissiyasına. Yani ki indiye kadar da onlar özleri müstəqil Atestasiya Komissiyasına malik değiller. Bizim müstəqil Atestasiya Komissiyamız elə müstəqillik illerinden var. Azad Mirza Canzadənin dövründə mən özüm də müdafiə eləmişəm. Onda belə deyərdim ki, qaydalar daha sert idi və eyni zamanda bir şeffaflık vardı. Korrupsiya yok idi. Belki de var idi ama Azad Mirza Canzadənin səviyyəsində değildi. Ondan sonra Ali Atestasiya Komissiyası Azərbaycanda oldu. En çok korrupsiyalaşmış bir yer. Mən deməzdim indi elədir ama mən bildiğim qədər əvvəllər el adamlar alim oldular ki onlar banklarda çalışırdılar, yaxşı pulları var idi. Eyni zamanda onlar de ki deputatlar idi, əvvəllər qadağa yox idi. Əvvəllər deputatlar da dövlət qulluğunda çalışanlar da alim ola bilərdilər. Yəni ki sonradan belə bir qadağa qoyuldu ki onların elmi sahədə de ki fəaliyyəti dayandırılmalıdır, gedib həmin qulluq elədiyi dövrdə de ki alim ola bilməz. Yəni deyərdim ki son 5 ildə yaxşılığa doğru dəyişiklik var bu istiqamətdə. Ama əvvəllər çox deyərdim ki Azərbaycanda bu iş asan idi. Asan idi, həddindən çox asan idi. Yəni mən öz təcrübəmdən deyim də biraz bu barədə giriş üçün çox danışdım ama əslində düşünürəm ki bunlar əhəmiyyətlidir sonraki müzakirələrimiz için. Deməli Ayten xanım, mən İqtisad Universitetində 20 il işləmişəm, müəllim olarak işləmişəm və bir 2 il də orada elmi tədqiqat institutunda çalışmışam. Onda mən elmi katibimlə bir otaqda əyləşirdim. Ve çok garibi idi ki elmi katibin yanına gelenler onun söhbətini mən de eşitmək məcburiyyətindeydim. Gedəndən sonra soruşurdum elmi katibdən ki bəs filan kəs mənim müəllimim olub, bax o müdafiə eləyibdir, nəyə görə gəlibdir? Deyirdi ki Qubat müəllim onun gəlini yəni oğlunun xanımı müdafiə eləməlidir da özü gəlmir, yəni xanım özü gəlmir, onun əvəzinə qaynatası gəlir. Qaynatası bizim universitetin professoruydu. O gedirdi, başka birisi gelirdi. Deyirdim, axı mən bu müəllimi de tanıyıram. Bu bizde profesördür. Bu ne için gelip? Deyirdi ki, valla bunun da oğlu var. Hüquq mühafizə orqanında işləyir. Heç özü de bir dəfə de deyib, gelip buralara çıkmayıp ve müdafiə eləmək de istəmir. Özdeki rütbəsi de var. Ama atası deyir ki, yox, sən mütləq elmi dərəcə almalısan ve ne kadar mən universitetdəyəm, mən bu işlere özüm məşğul olacağım ama sən sadəcə gələrsən bir dənə Müdafiə Şurasında iştirak eləyərsən. İnandırım sizi ki, bu vəziyyətdə idi bizim elmimiz. Və ona görə də elmin nailiyyətlərimiz, ümumiyyətlə elm sahəsində hər hansı bir müvəffəqiyyətlərimiz barəsində danışmaq mümkün deyil. Təəssüf ki, mümkün deyil. Bu sahədə hətta qonşu Gürcüstandan və Ermənistandan da belə geri qayrılıb. Bəs institutlar məsələsindən qayıtmaq istəyirəm. Bu adamlar demək dərəcə almaq istəyənlər nə iş görürlər? Bir alimin yetişdirilməsində Elmlər Akademiyası və institutları nə iş görür? Yalnız Elmlər Akademiyası ve institutları alim yetiştirmir. Universitetler özleri de alim. Hamısı yok ama universitetlerde de bilirsiniz ki var elm şöbeler var. Eyni zamanda doktorluk şöbəsi var ve universitetler özleri de doktorluk programı üzere kabul hayata geçirirler ve disertantlar kabul edirlər. Bilirsiniz, her bir alimin eğer felsefe üzere elmler doktorunsa yani onun rehber olmalıdır ve rehbere de hemen o talebiyle bir de doktorluk programının talebesiyle işlemek için əlavə vəsait ödənilir. Demezdim ki büyük pul ödənilir ama ödənilir ki birbaşa onlar birbirine çalışsınlar ve daha çok elmi məqalələr dərc eləsinlər, qrup şəklində elmi rəhbərlə də ki onun tələbəsi bir yerdə akademik jurnallarda öz tədqiqatlarının nəticələrini dərc elətdirsinlər və bütövlükdə həm də elmi rəhbər elmi işin yazılmasına, onun lazım olan tələblərə uyğunlaşdırılmasına cavabdeh olan birinci şəxsdir.
Bu iş başlayanda belə başlayır, belə başlayır. Ondan sonra yani tabii ki bu iş hazır olanda müzakereler başlayır. Əgər rəylər alırsan bir deməli institut müəyyənləşir ki, o institutda bunun aprobasiyası deyirlər. Yani ki o institut bunun praktiki tərəflərini belə deyək ki, tətbiq etmək üçün seçilir. Eyni zamanda bu iş üçün aparıcı institut seçilir. Yani o baxımdan aparıcı institutdan bir nəfər rəyçi müəyyənləşdirilir. Aponent müəyyənləşdirilir. Əslində aponent iradlarını bildirməlidir, amma adətən o iradlarla razılaşdırılmış iradlar olur və müdafiə şurasında da müdafiə edən şəxs həmin o aponentin bildirdiyi iradları müdafiə eləməlidir. Ya qəbul eləməlidir, ya da ki, belə deyək ki, rədd eləməlidir, öz arqumentləri ilə öz mövqeyini möhkəmləndirməlidir. Yəni ki, tezisin müdafiəsi belə həyata keçirilir. Və bu baxımdan deyərdim ki, yəni universitetlərdə əslində statistikaya görə son zamanlar elmlər namizədi və elmlər doktoru olanların sayı artıbdır. Ümumiyyətlə statistikaya görə Azərbaycanda tədqiqat və işləmələri yerinə yetirən təşkilatların sayı 127-dir 2020-ci ilin nəticəsinə görə. Və burada işləyənlərin sayı, belə deyək ki, elmdə çalışanların sayı deyək ki, 20.522 nəfərdir. Bu hamısı təbii ki, elmi işlərlə məşğul olmur, amma tədqiqata cəlb edilənlərdir. Ümumiyyətlə, Azərbaycanda statistik olaraq deyim ki, akademiklərin sayı 63 nəfərdir. Yəni ölkədə 63 nəfər akademik var. Muxbir üzvlərin sayı 95 nəfərdir. Bu 2021-ci ilin 1 yanvarına olan məlumatdır və Azərbaycanda həm də qeyd eləmək istəyirəm ki, elmlər doktoru və fəlsəfə doktorlarında sayı davamlı şəkildə artır. Yəni, məsələn, 2019-cu ildə elmlər doktorunun sayı 993 nəfər idisə, 2020-ci ilin yekunlarına görə bu 1034 nəfər olubdur. Və yaxud da elmlər namizədi, biz onu fəlsəfə üzrə doktor deyirik, onların sayı 2019-cu ildə 4537 nəfər idisə, 2020-ci ildə 4834 nəfər olubdur. Yəni göründüyü kimi Azərbaycanda sadəcə akademiklərin sayında biraz azalma var, amma azalma da son illərlə müqayisədədir. Əgər 2013 ilə müqayisə eləsək, əksinə bir iki dəfəyə yaxın artım var. Və o da yaşla bağlı, vəfat eləyənlərlə əlaqədardır. Amma həm elmlər doktoru, həm də ki fəlsəfə üzrə də ki doktorların sayı Azərbaycanda artmaqda davam edir. Amma bu artıma adekvat olaraq bizim dövlət büdcəsində həm də elmə çəkilən xərclər də artır və qeyd eləmək istəyirəm ki, yəni əvvəlki illərlə müqayisədə bu xərclərin, məsələn, deyək ki, 2020-ci ildə bu 143 milyon manat idisə, 2022-ci ilin büdcəsində 202 milyon manat nəzərdə tutulubdur. Yəni bir növ buna müvafiq olaraq elmə çəkilən xərclər də artıbdır. Amma nailiyyətlər, nəticələr o qədər də ona uyğun artmayıbdır. Yəni belə deyim, maliyyə ayrıldığı qədərincə nailiyyət görmək mümkün deyil qarşılığında. Burada bir izafi, belə deyərdim ki, bir işçi qüvvəsi var. Əslində işçi qüvvəsi demək də düzgün deyil. Yəni ki, süni olaraq sayı artırılır. Əslində ödənişlər də elə çox deyil, təqaüdlər də elə çox deyil. Elm sahəsində çalışanların maaşları çox aşağıdır. Eyni zamanda doktorluq proqramında oxuyanların da təqaüdləri aşağıdır. Və burada sadəcə artırmaqla bəzi professorlar deyək ki, daha çox özünə dissertant və doktorant yazdırmaqla onların maaşını biraz qaldırmaq mümkündür və bunu da edirlər. Mən xatırlayıram ki, 2000-ci illərin ortası idi, bəlkə də 2010-cu, yox 2015-ci illərdə bəlkə də olardı, 10-15-ci illər arasında bizə elmi işlər üzrə prorektor vardı, Arif Şəkərəliyev. Ali Attestasiya Komissiyasından gəlib yoxlamışlar, bəlli olmuşdu ki, onun adına 91 nəfər dissertant və doktorant yazıblar. Özü deməli, kim gəlirsə universitetdə doktorant və dissertant olmağa, o götürüb öz adına yazırdı. Yəni fiziki cəhətdən bilirsiniz, mümkün deyil ki, bir professorun da ki 90 dənə
90 dənə dissertantı və yaxud da doktorantı olsun. Belə hallar var, sui-istifadə hallar var, manipulyasiya hallar var. Yəni bu yalnız İqtisad Universitetində deyil, sadəcə mən İqtisad Universitetində çalışmışam deyim, buranı bilirəm. Və mənim dediklərim də bir 5-10 il bundan əvvəlki dövrü xarakteristik eləyir. İndiki dövrdə mən o qədər də məlumatlı deyiləm, çünki artıq demək olar ki, 5 ilə yaxındır ki, o universitetdə çalışmıram. Amma demək istəyirəm ki, bəlkə də hətta İqtisad Universitetindəki vəziyyət başqalarına müqayisədə daha yaxşıdır. Elmlər Akademiyası ilə müqayisədə ola bilər ki, çox-çox yaxşıdır. Məsələ bundan ibarətdir ki, teorikdə elmə münasibət təəssüflər olsun ki, pis qurulubdur. Plagiatlıq var, bir-birlərindən köçürürlər və eyni zamanda başqasına iş yazdırma halları kifayət qədər artıbdır. Başqasına məqalə yazdırma halları kifayət qədər çoxdur. Yadıma bir lətifə düşür, bəlkə də izləyicilər üçün maraqlı olar. Düzdür, Sovet dövründə bu populyar bir lətifə idi. Deyir bir professorun, demək, 4 dənə doktorant, dissertantı olur, daha doğrusu aspirant olur və bir professor o bir professordan soruşur ki, vəziyyət necədir? Deyir ki, belə də 4 dənə mənim dissertantım var, aspirantım var daha doğrusu. Deyir, vəziyyət necədir? Deyir ki, görsənir ki, birindən başqa üçü müdafiə edəcək. Soruşur ki, nəyə görə bu qənaətdəsən? Deyir, onlardan biri evə baxır, alışağı verişə, o birisi uşaqları məktəbə aparır, gətirir. Üçüncüsü bağla məşğuldur. Bəs dördüncüsü nə ilə məşğul olur? Deyir, o müdafiə edən deyil, ondan bir şey gözləmirəm. Deyir ki, axı nə ilə məşğul olur? Deyir, dördüncüsü də səhərdən axşama kimi kitabxanadadır. Yəni, əvvəllər belə qurulmuşdu iş. Professorun istədiyi adam müdafiə edirdi. İstəmədiyi adam təbii ki, illərlə bunun əziyyətini çəkirdi. Qubad bəy, Milli Elmlər Akademiyasında dediniz ki, vəziyyət daha da pisdir. Baxın, ümumiyyətlə, Milli Elmlər Akademiyasının qalmasına ehtiyac varmı? Bunu nə ilə əvəz etmək olar? Məsələn, bayaq bir rəqəm səsləndirdiniz, ayrılan pulları, xərcləri səsləndirdiniz. Bu, ümumilikdə, həmin o pullar Milli Elmlər Akademiyasına ayrılan vəsaitdirmi, yoxsa Milli Elmlər Akademiyası və institutlarını saxlamaq üçün daha başqa maliyyələr ayrılır? Dövlət maliyyəsi bundan ibarətdir və əsasən Milli Elmlər Akademiyasına gedir bu vəsait və bundan əlavə bilirsiniz, nazirliklərdə də elmi tədqiqatlar üçün vəsait ayrılır. Amma o məbləğlər bunun içərisində deyil. Mən dediyim 202 milyon bu il üçün yalnız milli elm xərcləridir, amma əsasən Milli Elmlər Akademiyasına gedən vəsaiti özündə ehtiva edir. Siz çox vacib bir məsələyə toxundunuz. Əslində, mən sizə deyim ki, Aytən xanım, mən bu barədə təkliflərlə də çıxış eləmişəm və digər ölkələrdə mən Elmlər Akademiyasını bir ictimai təşkilat kimi görmüşəm. Məsələn, New York Elmlər Akademiyası var, Chicago Elmlər Akademiyası var, Kaliforniya var. Yəni, bir ictimai təşkilatdır, kimsə alim olaraq gedir ona, üzvü yazılır və onların bir dərnək kimi bundan istifadə edirlər. Üzvlük özdə 50 dollardır deyəsən, belə bilirdim, 50-100 dollar arası. Bəli, elə üzvlük haqqı var, illik, aylıq ödənişlər var, ödəyirlər, alimlər orada təmsil olunurlar və onların da özlərinin keçirdiyi konferanslar olur və yaxud da jurnallar olur. Üzvlük olan şəxslərə də konferanslarda iştirak eləmək və yaxud da jurnallarda məqalə çap etdirmək imkanları yaradılır. Yəni, bu baxımdan demək istəyirəm ki, çox müxtəlif belə dərnəklər, elmi baxımdan assosiasiyalar var. Azərbaycanda kimi dövlətdən maliyyə alan belə Elmlər Akademiyasını mən nə Avropada, nə də ki, Birləşmiş Ştatlarda görmədim, Britaniyada da görmədim. Əslində, burada nələr var, mən sizə deyim. Burada, mən Amerikada da bunu gördüm, məktəblər var, elmi məktəblər və əsasən 4 məktəb olur, deməli, dəqiq elmlər məktəbi, eyni zamanda sosial elmlər məktəbi. Dəqiq elmlər bilirsiniz də fizikadır, riyaziyyatdır, bunlar ora daxil olur, informasiya texnologiyalar, digər belə məsələlərlə. Ayrıca olaraq sosial elmlər orada iqtisadiyyat var, orada sosiologiya var, orada politologiya var. Yəni, onlar bir sosial elmlər adı ilə birləşirlər. Ondan sonra təbiət elmlər var, ta ki, bu biologiyadır, digər belə təbiət ilə əlaqəli elmlər orada birləşir və bir də ki, tibb elmləri var. Ya bu 3-4 dənə məktəb, əslində elmi məktəb özü ilə akademiya funksiyasını yerinə yetirir, ayrı-ayrılıqda.
Və onlar arasında da bir rəqabət formalaşır. Rəqabət nədən formalaşır? Məsələn, mən Princeton'da Qabaqcıl Tədqiqatlar İnstitutunda çalışmışam və orada çalışan yegan Azərbaycanlı olmuşam. Ümumiyyətlə, o çox belə məşhur bir institutdur. Bilirsiniz də, həmin institutda Albert Einstein çalışıbdır və institutun eyni zamanda 74 dənə indiyə qədər Nobel mükafatı laureatı orada tədqiqat aparıbdır. Və o institutun 4 dənə məktəbi var idi və adını çəkdiyim məktəblər. Məsələn, mən sosial elmlər məktəbində idim. Və əgər mən riyaziyyatçı olsaydım, yəqin ki, məni dəqiq elmlərə göndərəcəkdilər. Və orada hər bir sahənin təbii ki, mütəxəssisləri, tədqiqatçılarını ayrı-ayrı institutu. Bizim institutlar arasında bir rəqabət var idi ki, görək ilin sonuna hansı institutun daha çox akademik jurnalda məqaləsi çap olunacaq, hansı institut eyni zamanda çap etdiyi jurnallara çoxlu istinadlar olacaq. Və mən deyim ki, Azərbaycanda yəni bu sahədə ciddi ciddi problemlər var. Məsələn, universitetlərdə baxırsan, professorlar var, amma heç Google Scholar'da bu profili yoxdur. Yəni ki, olanların da istinadları çox azdır. Yəni, beynəlxalq bazara biz məhsul çıxartmaq istəyiriksə, təbii ki, biz akademik jurnallarda dərc olmalıyıq. Yəni bu Web of Science-dir, Scopus jurnallarıdır. Yəni o sistemə daxil olanlarda dərc olmalıyıq. Bu da təbii ki, asan deyil və bunu etmək üçün müasir tədqiqat metodlarını bilməlisən. Buna uyğun metodologiya ilə araşdırma aparmalısan və nəticələr hansısa bir elmdə bir başqa belə deyim ki, müzakirələrə, debatlara gətirib çıxara bilər. Mən demirəm ki, mütləq kəşflər olmalıdır, ola bilər kəşflər texniki elmlər sahəsində olur. Yəni o baxımdan demək istəyirəm ki, bu yolu biz keçməliyik, başqa bizim alternativimiz yoxdur və mən ona görə hesab edirəm ki, Elmlər Akademiyasında belə qala bilməz, orada islahatlar keçirilməlidir. Amma təəssüf olsun ki, buna getmirlər. Yenə də görünür ki, Elmlər Akademiyasının prezidentini başqası ilə əvəz eləyəcəklər və o da elmdə hansısa bir dəyişikliyə gətirib çıxara bilməyəcək. Heç mümkün də deyil. Elmlər Akademiyası dövlətdən 202 milyon pul alır, bütövlükdə elm xərclərindən vəsait götürür. Amma əlavə də Elmlər Akademiyasının bəzi institutlarının tutaq ki, layihələr olur. Məsələn, onlar BP-dən indi neft kimi ilə məşğul olanlar, SOCAR-dan və yaxud da belə kifayət qədər yaxşı şirkətlərdən pul almaq imkanları var. Yəni ki, onlara təsərrüfat hesablı müqavilələr deyirlər və elmi iş götürüb yerinə yetirib, onu satıb pul almaq imkanları var. Grant cəlb eləmək imkanları var, beynəlxalq təşkilatlardan bunu əldə edə bilirlər. Amma akademiyada təəssüflər olsun ki, maaş çox aşağıdır, həddindən çox aşağıdır. Məsələn, mən Rutgers Universitetində işləyəndə bizim büdcəmiz, elm büdcəmizi nəzərdə tuturam, 878 milyon dollar idi. İndi 202 milyon dollar Azərbaycanın büdcəsidir. Yəni, mən bir universiteti deyirəm bizdə. Özə bizdə dövlət universiteti idi, hələ elm büdcəsi bizdə az idi. Məsələn, Princeton Universitetində elm büdcəsi haradasa deyərdim ki, 10 milyard dollara yaxın idi. Universitetin özünün büdcəsi 25,4 milyard dollar idi və yaxud da Harvard'ın büdcəsi 35 milyard dollardı. Yəni, onun da əsas hissəsini elmə yönəldirlər. İndi Azərbaycanda 202 milyon dollar əslində böyük pul deyil elm üçün. Amma digər tərəfdən də bu elmdə nailiyyət yoxsa, nəticə yoxdursa, düşünürsən ki, bu qədər pulu ora ayırmağa dəyərmi? Və onun da mən sizə deyim ki, o 202 milyon manatın da çoxu gedir, haradasa bir 60-70 faizi gedir əmək haqqına. İşçilərin sayı çoxdur, əmək haqqı da ona görə çox aşağıdır. Elmdə çalışanların maaşları çox aşağıdır. Yəni, mən statistikaya baxıb o barədə də sizi məlumatlandıra bilərəm. Bu statistika baxma müddətində görəsən bu sualıma cavab verə bilərsinizmi ki, Elmlər Akademiyasını nə ilə əvəzləmək olar? Mən dediyim kimi, Elmlər Akademiyasının rəyasət heyətini ləv eləmək lazımdır. Akademiyanın 4 məktəbini formalaşdırmaq olar. Məsələn, deyək ki, sosial elmlər məktəbinə daxil eləmək olar o İqtisadiyyat İnstitutunu və digər sosial sahədə bir neçə institutlar var da. Bu sahədə olan institutları ora biz əlavə edə bilərik və o baxımdan demək istəyirəm ki, bu institutlar arasında da müəyyən bir rəqabət mühiti yaratmaq olar. Amma bu o qədər çətin bir şey deyil əslində, mən sizə deyim ki, bunu etmək asandır.
Ama Elmlər Akademiyasının rəyasət heyəti, o akademiklər, prezidentlər, bunlara ehtiyac yoxdur. Hər məktəbin bir dənə direktoru olsa kifayət edir ki, o məktəbi idarə eləsinlər. Ayrı-ayrı deməli institutlar da ola bilər, həmin məktəblərin nəzdində bir idarəyə çevrilə bilər və yaxud da bir alt institutla çevrilə bilər. Yəni deməyim ondan ibarətdir ki, bu sayədə kifayət qədər iş görmək imkanları var. Yəni bunu istəsələr həyata keçirərlər. Amma bugün Azərbaycanda Ayten xanım, elm nəyə lazımdır ki? Yəni ki, əgər Azərbaycanda idarə etmədə elmə ehtiyac yoxdursa və yaxud da siyasi qərarlarda elmə ehtiyac yoxdursa, onun heç bir elmi bazası yoxdursa, mən məsələn də Azərbaycan dövlət idarə etməsini deyirəm, hansı elmi əsaslarla onlar qərarlar verirlər ki? Ya bunu bir nəfər istəyir, elə də qərar verirlər. Elm sahəsində deməli çalışanların əmək haqqısına mən baxmaq istəyirdim. Əslində təəssüf olsun ki, Statistika Komitəsi bunu ayrıca vermir. Yəni elm sahəsini ayrıca vermir, amma təhsil sahəsində çalışanlar 524 manat ortalama əmək haqqısıdır. Ya təhsildə də, elmdə də əmək haqqı çox aşağıdır. Mən indi əmək haqqı məsələsini bu söhbətin ortasına saldım. Evet. Ama yine de kaydıram o meseleye ki, açığı mən size deyim ki, bizim indiki halda o elmin hatta tapıntılarını, o elmin deki neticelerini biz ne praktikada, ne istehsalat seviyesinde, yani sektoriyal olarak, ne de ki devlet idare etmesinde tətbiq eləmir isə, ümumiyyətlə neye ihtiyaç var bu Elmlər Akademiyasına? Bilirsiniz de ayrı-ayrı ölkələrdə siyasət qərarlarını belə deyək ki, elmi mərkəzlər hazırlayır, BM mərkəzləri hazırlayır, o cümlədən universitetlər hazırlayır. Sürədə mən Amerika Birləşmiş Ştatlarında bunun çox belə inkişaf etmiş formalarını gördüm ki, ayrıca bir universitet çox yüksək səviyyədə əhəmiyyətli bir rol oynayır. Məsələn, mən indi Londonda İqtisad məktəbindəyəm. Bu məktəbin tövlükdə götürəndə kifayət qədər rolu var, həm müasir elmi nailiyyətləri ilə deyək ki, maliyyə, bank, digər investisiya sahələrində nailiyyətləri tətbiq edirlər. Burada çox yaxından bizneslə əməkdaşlıq var, dövlətlə əməkdaşlıq var. Amma bizdə o əməkdaşlıq yoxdur axı. Bizdə o konferanslar da, bizdə o müzakirələr də formal olaraq aparılır. Çünki ölkədə akademik azadlıq yoxdur. Yəni mən əgər elmdə çalışan bir şəxs istədiyim kimi öz fikrimi ifadə edə bilmirəmsə, yəni ki, akademik azadlıq o mənə yaradılmırsa, bu imkanlar verilmirsə və mən dövlətin deyək ki, iqtisadi siyasətini, aqrar siyasətini və yaxud da səhiyyə siyasətini, təhsil siyasətini tənqid edə bilmirəmsə, tənqid etsəm məni bir daha tribunaya buraxmayacaqlar. O halda orada hansı inkişafdan danışmaq olar? Ölkədə birinci o akademik azadlıqları təmin etmək lazımdır. Həm elmdə, həm təhsildə bu olmalıdır. Və mən təəssüf ki, bunu Azərbaycanda görmədim. Şəxsən mən özüm İqtisad Universitetində işlədiyim dövrdə mənə ən çox orada izləyən universitetin elmi işlər üzrə elmi üzrə ümumi işlər üzrə prorektoru var idi. Yəni MTN tərəfindən təyin olunurdu. Və indi də var orada. Təbii ki, onlar əsasən mənim məsələn sosial şəbəkədə kənarda olan fəaliyyətimi izləyirdilər, müzakirələr keçirirdilər. İndiyə qədər Azərbaycanın dövlət universitetlərində prorektorların birini MTN-in təqdimatı ilə təyin edirlər. Ya həmin adamın işi nədir? Universitet müəllimlərinin siyasi fəaliyyətinə nəzarət etmək, Kuratorluq. kənardakı deyək ki, sosial şəbəkədə, Facebook'da, hardasa postları varsa ondan bağlı demək məlumatları toplamaq və bu müzakirələri aparmaq. Yəni belə yerdə hansı elmi inkişafdan danışmaq olar? Dövlət universitetlərinin Azərbaycanda hamısında var bu, hamısında var. Qubat bəy, səndə bunu da soruşmaq istəyirəm. Niyə Milli Elmlər Akademiyası adlanır? Yəni elmin millisi bu nə ilə bağlıdır sizcə? Bir fikriniz var mı bu ilə bağlı? Açığı yoxdur. Mən bilirəm ki, bir vaxt zamanlar o milli sözü çox dəbdeydi. Deyəsən onda dəyişdilər. Bizdə ümumiyyətlə milli olmayıb. Bizdə Elmlər Akademiyası olub. Sonradan bunu milli elədilər.
Yani bugün Millisi yoksa. milli olması çok vacip değil, esas odur. Elm aslında ben size diyeyim ki beynəlxalq olmalıdır, qlobal olmalıdır. Yani ölkə çərçivələrindən, ölkə hüdudlarından kənara çıxmalıdır. Ama bugün Azərbaycan elmi elə ölkə hüdudları çərçivəsindən çox nadir hallarda kənara çıxır. Bu baxımdan demək istəyirəm ki, milli sözünə de ihtiyaç yoxdur, onu da dəyişmək lazım. Ümumiyyətlə, mən hesab edirəm ki, akademiyada yeni prezidentin gəlməsi, istənilən adam, hatta şəxsən mən elə bir arzum yoxdur, amma məni aparıb akademiyaya prezident qoysunlar, amma orada mən heç nəyi dəyişə bilmərəm. Yəni ki, o sistemdə, o rejimdə, o idarəçilikdə və o münasibətlərdə elm sahəsində müvəffəqiyyətlər əldə eləmək mümkün deyil. Orada ciddi islahatlar getməlidir və akademiyanın rəyasət heyəti ləğv olunmalıdır, bütövlükdə akademiya ləğv olunmalıdır və elmi məktəblər formalaşmalıdır. Bu elmi məktəblər də formalaşandan sonra təbii ki, müəyyən maliyyə əsasında və müxtəlif mənbələrdən maliyyələşmə əsasında elmə ciddi, belə deyək ki, diqqət və dəyər verilməlidir. Yoxsa elmi işçilər elə adı var ki, akademiyada işləyirəm, adı böyükdür, gedib akademiyada otururlar kabinetlərində, ayda da bir 300, 500, 600 manat maaş alırlar. Yəni onunla elmi inkişaf elətdirmək mümkün deyil və belələrinin sayı akademiyada mən sizə deyim ki, minlərlədir hər istiqamət üzrə ki, o adamlar sadəcə elə maaş almaqla məşğuldurlar və hər hansı bir məhsul da onlardan almaq mümkün deyil. Məhsul deyəndə söhbət yenə deyirəm ki, elmi tədqiqatlardan, məqalələrdən, kitablardan. Amma o kitablardan yox ki, o kitabları nə olsun, bəzi adamların onlarla kitabı var, amma o kitabı oxuyan yoxdursa, ona istinad eləyən yoxdursa və bu beynəlxalq səviyyə çıxmayıbsa, o sadəcə olaraq maklaturadır. Heç ona pul verməyə dəymir, onu dərc etdirməyə dəymir. Elə bir məqalə ola bilər ki, bir dənə 10 səhifəlik məqalə bəlkə də bir akademikin 5 dənə kitabından daha əhəmiyyətli elmə töhfə verə bilər. Yəni ki, biz mütləq çalışmalı deyirik ki, belə qalın-qalın böyük-böyük kitablar yazaq və o da sadəcə sonradan da olsun maklatura üçün bir xam var. Aydındır. Qubad bəy, çox sağ olun. Təşəkkür edirəm sizə maraqlı müzakirə üçün. Siz sağ olun. Mən də sizə də, bizi izləyənlərə də minnətdaram. Sağ olun. Uğurlar hələlik.